Yaxşı mısın? Şu tordaki bazı həvəskarlarının, tutar ögünü şike kızgalatkan həvəskarlarının özlügüdün ögünüş ya ki başkalarının çağan pəde koluğa qarab ögünüş tərəbdən qeynilvatqalıqını ola yanıla şu not arqılıq ögünələmən migin deyən oyda not ögəngisi bağlıqını inkas qıptı da. Mən turup oylanıp muşu nota faqatla yette avaza do re mi fa sol la si diye. Bu ne? Hemimiz asasen ağzımızda köngen deyip hem kulkumuzda singene. Şuna durup ben muşu yette avazda faqat muş tor arqılıq birden düşendirip koysam eğer muşumda nota arqılıq ügünüş ihtiyacı bala bir yaxşı materyal bo qaldı ken dep oyladım. Demek bugünden başlap men şu yet avazını birden sizlere çöndürüp o işini layık gördüm. Ügengisi bala, not ügengisi bolsun, meyde tutar ügengisi bala. Bunun da paydalansı oldu. Do diyen birinci avazdan başlayınız. Adli notada do diyen birinci avaz bir diyen san mavi rakam bile yazıldı. Birini kösek do de boksa oldu. Okuluşta do deb okuludu. Do avazın dutta pədədəki orna bolsa, üstün sanığanda 5-ci pədinin kəyini tarını. Tarını həm üstünki tar desəkim buldu, həm kəyini tarını deyimiz. Kəyini tarını basqandaki bu orun do deb okuludu. Dutta pədə orna. Əndi bu avazın basqa vaxtımızda çoxum namsız barmakta basınız. He? Namsız barmakta. Hem de köpünce ben dersi tüçeriyen diye sıkıganlarım o baş barmakta basıl aldık Allah'cık. He? Baş barmakta baskanda birisi avazının avaz tüsü yeterlik çıkmaydı. He? Tok inek çıkmaydı. Yani birisi bu avazını bazıları biz ahanlarda mucib işiltip alımız. Şunun da bu baş parmağının küçüğü mucuşka diyen de yetişmeydi. Şunun için namsız parmakta başka vaxtımızda hem mucuş tarafı mı işletsek biz erişmekçi boğan avaz tüsü erişeleyimiz. Onun kendine başka yine kolumuzun şekli çıraylıq oldu. Şunun için çoğun biz namsız parmakta basmız. Hem namsız parmağının küçük, muşu pədini biz çıxa, naidi toğra inek kildi. Yani otur barmağı, kösetkiş barmağı, baş barmağla da bassak, avazın tüsü tərəfdən yeterlik bulmaydı. Çünkü ma barmağlarının küş miqdarı, namsız barmağı qıbəyən küş miqdarı dək toluq bulmaydı. İkinci avaz rəy. Rəy adli notada iki deyən rəqam ilə ifadələndi. İşki okuluşu rey de okuldu. Rey bu işkinci avazda fakat da dutlarını uçuk avazını urgan vaxtımız bu şey özü rey de okuldu. Demek ki bu birinci tar tüvendik tar tüvendik tar rey avazı. Hem de üçüncü avaz mi. Mi yani üç diyen rakam ile ifadelendi. Adli notada. Mi avaz. Mi diye avaz, dutlardaki avaz pəd orna bolsa, üstün sanğanda ikinci pədə, ikinci pədə kösətkiş barmaqda besildi. Kəyini darma yanın baş barmaqda koşup besildi. Mahalette. Demek ikinci pəd orna mi diyen avaz oldu. Hem de fa diyen avazını günümüzde fa töt diyen rakam bile ifadelendi. Töt diyen rakam bile yazılıdı. Fa diyen. Fa avazın dutadı, dutta pərdideki oranı bolsa üstün sanığında üçüncü pərdə bayı biz bu pərdini kürsət küşü parmaq yani baş parmaq da koşup basımıza. Fa avaz bəzi de mında xalətdən besildi. Fa da uzun turğan vaxtımızda anladı. Uzun turğan
baktığımızda körsətkiş həm baş parmaq ilə iki ilə tarını tam basınız mahalə tuturdu. Əmdi fa-nı birlə çəkib ütüb başqa avazı çıxıb getdiyi vaxtımızda bolsa, əgər mi avaz ilə fa kəynimi kəyni kəp qalqa vaxtıda, mi avazını basqandan başqa yenə miyidinkin fa avazı namsız barmaqda mahalətdə. Onda halətdə basmışsə, fa. Fa namsız barmaqda bir sırada. Mi-nin kəynədi kəygən vaxtıda, Ayrım kəygən vaxtıda bolsa, Kürsətkiş barmaq, həm baş barmaqda. Onda bir sırada. Əmdə, yəni 5-ci avaz sol. Sol, yenə deyinimiz oxşar 5 deyən rəqam ilə ifadələndi. Sol avazın dutar pərdədik oranı bolsa, üstünü sanıqanım o 5-ci pərdə özü sol avazı. Sol deyə avazı. Kürsət kişi parmaqda avazınız. Bu sol avaz bilən, yəni kəyini tarma 8 gradus tövən sol avazı. Demək, iki, biz sol avazı basqa vaxtımızda bu iki pədə 8 gradus fərqli iki ilisi sol deyən avaz. Əmdi la deyən avazınız. La deyən avaz 6 rəqim ilə ifadələndi. 6 rəqim ilə ifadələndi. Yüzlüşü la deyə yüzlüdü. La avazın dutdadiki pədə ornu bolsa, sol avazının asıdiki, Sol avazın aslı ki, bu yerin pədinin aslıdır ki, bu pədi la avaz oldu. La avazını ahanın tələbi icə, bəzi də kürsətkiş parmaqda basınız. Bəzi də la bilə, bəzi də kürsətkiş parmaq həm baş parmaqını qoşub basınız. İki tanı. Qanda vaxtı da, maşına İki barmaqda tam basınız, qanda vaxt kürsətkiş barmaqda basınız. Bunun əməsi, yəni ki, sistemli o dərist, gitar dərisdən görüb paylansanlar oldu. Əmdi şi avazını görmüzə, şi avazı 7 deyə rəqəm ilə ifadələndi. Şi avazının dutda pərdədə qorunu bolsa, ma uddur biləkdə dutda pərdəsi də uddur biləkdə ma 4 pərdə buldu. Uşu 4 pərdənin birincisi la avazı, aldıngı saat qıdır büyən yerimizə, Əm də şi avaz olsa, müşbəyədinin üçüncü pərdisi şi avaz oldu. Şi avazını, yəni, bəzi də kürsətkiş barmaqda, bəzi də baş barmaqda, kürsətkiş barmaqda tam iki tarını biz işlən işildimiz. Yəni, bəzi də olsa, çimçilik barmaqda ilə kilidu, biz işlərəbdim. Bunun yəni təfsilatını dərisdən körləsən də oldu. Demək, notada ki, müşu 7 avazını Əsasən, üqünü olduq. Əmdi, dutlar pəədədir ki, yəni, şeydin ki, yəni, yuxarı avaz ki, duram yuxa, sol avazımı qoşub sözləyirlər, yə? Bıraq, bu şeydin ki, yəni, do avazlı olsa, birinin üstəgə çikit qoyuludur. Çikit qoyuludur, hə? Və o qoluşu, yəni, do. Do avazın pəədədir ki, dutlar pəədədir ki, oranı olsa, biyədə, hə? Otdur böləkdir ki, köt pəədənin 4-cü pədə do avaz buldu. Hə? Do avaz kürsətkiş parmaq ilə mi? Kürsətkiş parmaq ilə qayda, baş parmaq ilə kürsətkiş parmaq ilə qayda, ma şi avaz ilə tənkib qağa vaxtıdır bolsa, otur parmaq ilə besildir. Yəni, bəzdə ladın doğ atlığa vaxtlarımız oldu, bunu da yəni çimçilik parmaq ilə besildir. Hə? Əmdə rəy digə avaz gəldi qəm, dutlar pərsi ki, mağur yuxarı avaz rəyirlər digə. Rəy digə avaz bolsa, ma aldı dəyəni gən, yəni işgə, işginin üstü gən çəkid qoyuludu. Ola da olsa rəy. Əmdə ma yuxarı avaz rəyirlər ki, rəy bolsa, bu dutlarının yəni üçüncü bölük ki, mağur tövən qısım digə. 6 pədə görüb durubduq, mən 6 pədə. Məşələn, birinci pədə özü rəy. Üstü çəkidlik rəy. Kürsətkiş barmaqda besildi. Həm bəzi də kürsətkiş barmaq, həm baş barmaqda mı besilib kilidu ahanlarının tələ qoyacaq. Bəzi də yenə çimcilik barmaq olan mı besilib ki.
Hı? Əmdi mi deyən avaz həm dutlar pədiki yenə əmşi avaz rayındaki mi deyən avaz olsa üstün sınıqandı mı? Üçüncü pədə mi de boğuldu. Üçünü yazıb üstün yenə çekit qoyuldu. O mi avaz olsa bana mavi yuqur avaz rayındaki altı pədənin üçüncü pədə mi buldu. Kösetkiş parmaqda besildi, qayda nabız parmaqda besildi. Əm de fa avazı geldik. Yuxur avaz rayındaki fa avazı. Bu, ifadeləşdə 4-nə 18 çikit qoyuldu. Yuxur avaz rayındaki fa deyiniz bu nə? Bu fa avazı olsa, mənə yuxur avaz rayındaki 6 pədənin 4-cü pədə fa avazı oldu. Qaysı parmaqını işiltiş, aşu avazının aldı kəyini de kevatkan avazlığa münasibətlik oldu. Hə? Şununla qarab biz ya ki ayda kürsətkiş barmaq ne, ya ki otur barmaq, ya ki namsız, ya ki çimçılaq ne işildimiz. Dutlarının əmdə ən asırı ki pədə bu so deyə avazı. Çikitlik so deyimiz. 5 rəqəmin üstü çikit qoyulgan. Üstü avazı, yuqarı avazı rəyindəki so avazı. Orını bolsa so avazının orını ən asıdaki pədə bu pədəmi aldı ki, indiki vatqa avazanın oranı qarab barmaqla yötkülüb işlədi. Ondaqda biz yuqurda 7 avazının qandaq yezilişi, qandaq oxulışını ögəndik. Onundan başqa həm dutar pədədik ki, avazla oranı nə bilən tanışıb çıxdıq. Şu tutar uyanık su həvəskarlarının yani bundan kinki kəni qandaq maştaq günüş tərəflərdən qeyinciliklağa yolluqan məsələlər olsa bayıqsa mən davamlıq yəni temini yollatdırmam.